Dünyada son sutka ərzində koronavirusa yoluxma sayında yenidən rekord müəyyən edilib. Son 24 saat ərzində yoluxma sayı 423.819, ölüm sayı isə 6.424 nəfər olub ki, bu da oktyabrın 17-sində qeydə alınan rekordu yeniləyib. Dünya Səhiyyə Təşkilatının son hesabatında planetdə ümumilikdə 41 milyondan çox insanın koronavirusa yoluxduğu, 1,2 milyona yaxın ölüm hadisəsinin qeydə alındığı bildirilib. Gündəlik ən çox yoluxma Avropada müşahidə edilib. İkinci yerdə Şimali və Cənubi Amerika, üçüncü yerdə isə Cənub Şərqi Asiyada. Ümumilikdə ən çox yoluxma isə Amerika Birləşmiş Ştatlarında qeydə alınıb. Sonrakı yerlərdə Hindistan, Braziliya, Argentina, İspanya, Fransa, Peru, Meksika, İngiltərə və Cənubi Afrika gəlir. İtaliyada yoluxma sayına görə rekordu təzəliyib. Ölkənin Səhiyyə Nazirliyindən bildirilib ki, pandemiya başlayandan ilk dəfə olaraq bir gündə virusa yoluxanların sayı 16 mini keçib. Turan Ədalət, Baku TV.